Ölkədə yanvarın 18-dən etibarən başlayan vaksinasiya prosesi davam etdirilir. Bu dəfə Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyinin rəhbəri Handi Harmancıya Bakı Sağlamlıq Mərkəzində peyvənd vurulub. Üstün Azərbaycandakı nümayəndəsi Handi Harmancı bildirib ki, koronavirusa qarşı peyvənd olunmaq mühümdür. Ona görə hər kəsə vaksin vurulması tövsiyə olunur. Bir sonraki dozumuz ne zaman olacağız doktor? 4 hafta sonra. 4 hafta sonra ikinci dozumuzu da olacağız. İnşallah ondan sonra da buna karşı korunmuş olacağız. Biliyorsunuz dünyada artık çok sayıda ülkede vaksinasyon başlayıp ama çok sayıda ondan daha çok ülkede de başlamayıp Azerbaycan'ın kısa bir süre içinde vaksin ülkeye getirmiş olması çok önemli bir başarı. İnşallah insanlar bunun farkına varırlar ve bunu kabul etmeyi hızlı bir şekilde yaparlar. Bakı Sağlamlıq Mərkəzinin icraçı direktoru Asiman Həsənov qeyd edib ki, vaksinasiyaya start verildiği gündən etibarən əhalinin müxtəlif qruplarından olan kifayət qədər şəxs peyvənd olunmaq istəyi ilə müraciət edir. Bugün artıq koronavirusa qarşı pandemiya dövründə ancaq və ancaq yeganə çıxış yollarından biri kimi vaksinasiya görülür və nəzərinizə çatdırım ki, bu müddət ərzində heç bir ciddi əks təsir və ya tərənsi bir reaksiyalar aşkar edilməmişdir. Bizə elə bir müraciətlər olmamışdır. Bizdə artıq yüzlərlə istər əməkdaşlarımız, istər digər təşkilatlardan olan şəxslərin vaksinasiyasında heç bir belə bir halla rastlaşmamışdır. Qeyd edək ki, prosesə ilkin mərhələdə səhiyyə işçiləri, ikinci mərhələdə isə 65 yaşdan yuxarı şəxslər və hüquq mühafizə orqanlarının əməkdaşları qoşulub. Ölkədə Çinin Sinovac şirkətindən istehsal olan CoronaVac vaksinindən istifadə olunur.